Salam değerli izleyiciler, xəbərə keçmədən öncə videonu bəyənərək kanala abunə olmağı və xəbərlə bağlı fikirlərinizi şərh bölümünə yazmağı unutmayın. Bizi seçdiyiniz üçün təşəkkürlər. Bugün saat 18:00 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının xidməti ərazisində müddətdən artıq həqiqi hərbi xidmət hərbi. Qulluqçusu kiçik çavuş əvəzli İlxan Məhəmməd oğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi Sərhəd Zastavasının hərbi qulluqçuları baş leytinant İsmayılov Yusif İsmayıl oğluna, kiçik gizir Cəlizadə Amil Fuar oğlunu və kiçik gizir İbrahimov Rəfai Natiq oğlunu qətli yetirib. Qafqaz İnfo xəbər verir ki, bu barədə DSX məlumat yayıb. Bundan sonra baş çavuş əvəzli silahını ataraq hadisə yerindən qaçıb. Hazırda baş çavuş əvəzlinin axtarışı üzrə tədbirlər davam etdirilir. Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun əməkdaşları